Salam hörmətli tamaşaçılar. Şəffaflıq verilişi efirdədir. Bildiyiniz kimi verilişimiz Azərbaycan iqtisadiyatına yönəldilən sərmayələr, onların səmərəlliyi məsələlərinə həsr olunub. Azərbaycan iqtisadiyatına sərmayə qoyan qurumlardan biri də Dünya Bankıdır. Bankın indiyə qədərki Azərbaycandakı fəaliyyəti onu göstərir ki, son illər ərzində Bank Azərbaycan iqtisadiyatına onun müxtəlif sahələrinə 3 milyard dollardan yuxarı vəsaitin qoyulması ilə əlaqədar kredit sazişləri imzalayıb və bunların bir neçəsini artıq uğurla başa çatdırıb. Verilişimizdə Dünya Bankının Azərbaycandakı ofisinin ictimaiyyətlə əlaqələr üzrə mütəxəssisi Zaur Rızayev iştirak edir. Siz salamlayırıq. Və Bən təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. İlk sualım Zəhir müəllim belədir. Dünya Bankı Azərbaycanla 92-ci ildən əməkdaşlıq edir və bir çox sahələrdə hökumətin də qeyd etdiyi kimi məs Dünya Bankının fəaliyyət nəticəsində uğurlu nəticələr əldə olunmuşdur. Ümumiyyətlə Dünya Bankı Azərbaycanda layihələri hökumətlə müzakirə edərkən, onları seçərkən hansı meyarlara, hansı məqamlara önəm verir? təşəkkür edirəm. Doğrudan da biz bu il artıq Azərbaycanın Dünya Bankındakı üzvlüyünün 20 illiyi tamam olur və bu 20 il ərzində bizim əməkdaşlığımız çox böyük transformasiya yolu keçmişdir. Əgər Azərbaycanın Dünya Bankındakı üzvlüyünün ilk illərində ölkə əhalisinin 60%-ndən çoxu yoxsulluq çərçivəsində yaşayırdısa, bu gün bu göstərici qat-qat aşağıdır, yəni 10%-dən də aşağı səviyyəsindədir və yaxud da ki, ölkənin xarici valyuta ehtiyatları 10 milyon dollardan bir qədər yuxarı idi, bu gün isə təbii ki, 40 milyard dollardan da yuxarıdır. Ölkənin xüsusiyyətləri, ölkənin ə inkişaf səviyyəsi də dəyişir və təbii ki, bu nöqtun olaraq Dünya Bankı ilə Azərbaycan arasında əməkdaşlığın xüsusiyyətləri də xüsusiyyətlərinə də bir yeni çalarlar, yeni məqamlar əlavə olunur. Bizi birinci növbədə qeyd etmək istəyirəm ki, Azərbaycan Dünya Bankının Azərbaycandakı fəaliyyəti ümumiyyətlə istənilən üzv ölkədə fəaliyyət və yaxud Dünya Bankından vəsait alan istənilən ölkədə olduğu kimi Ə, ölkə ilə tərəfdaşlıq strategiyasını əsaslandırır. Bu strategiya 3 və yaxud 4 illik dövrü əhatə edir və strategiyada ə, Dünya Bankının Azərbaycandakı fəaliyyətinin istər kreditləşmə, istərsə də qeyri-kredit fəaliyyətinin əsas istiqamətləri müəyyənləşir. Və ə, təbii ki, Azərbaycanda da biz ə, bu usuldan istifadə edirik. Yəni bu strategiyamız 2010-cu ildə qəbul olunub və 2011-2014-cü maliyyə illərini əhatə edir. Və layihələrin seçilməsi, yəni fəaliyyətin istiqamətlərinin müəyyənləşdirilməsi zamanı hansı prinsiplərdən istifadə olunur? Təbii ki, mən bir neçə əsas meyarı qeyd edəcəm. Bunlar bu siyahı tam deyil, ona əlavələr etmək mümkündür. Bunlardan birincisi ondan ibarətdir ki, bizim maliyyələşdirdiyimiz layihələr ölkənin ümumi ə, kompleks inkişaf strategiyasının bir tərkib hissəsi olmalıdır. Yəni biz hansısa əlahiddə ayrıca götürülmüş layihələri maliyyələşdirmirik. Biz yalnız o layihələri maliyyələşdiririk ki, onlar ölkənin uzunmüddətli, dayanıqlı, strateji inkişaf məqsədlərinə ə, cavab versin. İkinci meyar ondan ibarətdir ki, bizim ə, dəstəklədiyimiz layihələrə ölkədə maraq olmalıdır. Biz bunu sahiblik hiss adlandırırıq. Yəni ki, burada məqsəd ondan ibarətdir ki, Əslində Dünya Bankının layihəsi adlanan bir anlaşış yoxdur. Bu layihələr ölkələrin, yəni Azərbaycanda Azərbaycanın özünün inkişaf layihələridir. Dünya Bankı yalnız özünün maliyyə resursları vasitəsilə, bilik, təcrübəsi, digər ölkələrdən çıxardığı nəticələr vasitəsilə bu inkişaf layih, ölkənin öz layihələrini maliyyələşdirməyə kömək edir. Başqa prinsipi də qeyd edə bilərəm. Biz o sahələrdə işləyirik ki, bi, hesab edirik ki, həmin sahələrdə biz ölkəyə hansısa bir əlavə dəyər gətirə bilərik. Yəni bizim məqsədimiz ə, ölkəyə yalnız vəsait ayırmaqdan ibarətdir. Xüsusilə Azərbaycan kimi kifayət qədər resurslara malik olan ölkədə ə, biz o sahədə işləyirik ki, ə, ki, hesab edirik ki, həmin sahədə bizim ə, mütəxəssislərimizin, bizim bir təşkilat kimi, bir ə, qurum kimi biz həqiqətən də ölkəyə fayda ola, faydalı ola bilərik, kömək edə bilərik və biz həmin istiqamətləri seçirik. Və bir də biz ə, layihələri müəyyənləşdirərkən keçmiş təcrübəmizə nəzər salırıq. Yəni ə, o sahələrə, işləmi, o sahələrdə işləməyə üstünlük veririk ki, bizim artıq həmin istiqamətdə, həmin sektorda, həmin sahədə hansısa əvvəlki uğurlu əməkdaşlıq təcrübəmiz olmuş olsun. Zərrə müəllim Azərbaycan hökuməti infrastrukturun yenidən qurulmasına xüsusi önəm verir və bu sahədə Dünya Bankının fəaliyyəti danılmazdır. Yəni Dünya Bankı artıq bir neçə ildir ki, bu sahədə Azərbaycan hökumətinin tərəfdaşlarından biridir. Hansı layihələr öylə bilərsiniz? Həqiqətən də biz biz çox şadlıq və böyük qürur duyuruq ki, əməkdaşlıq müddətində biz sizin də qeyd etdiyiniz kimi 3 milyarddan artıq, 3 milyard dollardan artıq ə, ümumi dəyərə malik olan ə, 43 layihəni təsdiq etmişik. Ə, yəni bu layihələrdən bir qismi artıq ə, yekunlaşıb. Hal-hazırda 17 aktiv, yəni fəaliyyətdə olan ə, layihəmiz mövcuddur ki, onların da ümumi dəyəri təqribən 2.3 milyard ə, Birləşmiş Ştatlar dolları təşkil edir. Layihələrimiz Çox sahəni əhatə edir. Demək olar ki, yəni çox az sahə var ki, yəni bizim ə, dəstəklədiyimiz, bizim maliyyələşdirdiyimiz layihələr ə, mövcud olmasın. Yəni səhiyyədən, təhsildən, ə, su təchizatı, kanalizasiya xidmətlərindən tutmuş yol tikincisi, dəmir yolunun inşafına qədər ə, çoxlu sahələri ə, deyək ki, ədliyyə sahəsi və digər sahələri əhatə edir. Təbii ki, infrastruktur layihələri bu Ə, sırada ə, çox ə, vacib yeri tutur. Və, hətta məsələn bu günə qədər ayırdığımız vebsaytin içərisində ə, qeyd eləyə bilərəm ki, ümumi vebsaytin təqribən 48% yol, ə, 21% isə ə, su və kanalizasiya sahələrinə ayrılıb. Yəni gördüyünüz kimi portfelin ə kifayət qədər ə, böyük hissəsini təşkil edir və buna görə də hesab edirik ki, doğrudan da, yəni həqiqətən də ə, infrastruktur sahələri ə, bizim əməkdaşlığımızda bir xüsusi ə, yerə malikdir. Və təbii ki, buna uyğun olaraq xüsusi diqqət alır. Baş səmərəlik nədən ibarətdir? Yəni görək ki, Dünya Bankının hansısa bir layihəsində məs bunun icraçısının maliyyələşdiricisinin Dünya Bankı olduğunu göstərən bir dəst xətt varmı? Ə, təbii ki. Ə, biz, ə, yəni Dünya Bankı qlobal təşkilatdır. Və qlobal təşkilat olaraq və dünyanın ən iri inşaat təşkilatıdır. Yəni bütün dünyada demək olar ki, böyük əksər ölkələrində fəaliyyət göstəririk və buna bax görə bu baxımdan, yəni Dünya Bankının ə xüsusiyyəti ondan ibarətdir ki, biz çox saylı ölkələrdə işləyərək hər bir ölkənin, yəni dünyanın bütün regionlarının və əksər ölkələrinin təcrübəsini biz özümüzdə akumulyasiya etmişik. Və buna görə də biz iş, işlədiyimiz ölkələrə yaxşı məsləhət verə bilərik. Yəni biz bilirik ki, hansı yanaşmalar işləyir, hansı yanaşmalar uğurlu olub, hansılar uğurlu olmayıb. Bunun ə, ə, təkcə nəyi etməyi yox, eyni zamanda biz necə etməyi də göstərə bilərik. Yəni nə isə deyir ki, bu Dünya Bankının bir qlobal institut kimi çox ən güclü tərəflərindən biridir və mənimlə gəlir ki, ə, Azərbaycan hökuməti də məs bu ə, güclü mədamı, bu ə, ə, xüsusiyyəti ə, qiymətləndirir və bizimlə əməkdaşlıq etməyə ə, üstünlük verir. Dünya Bankının həyata keçirdiyi layihələrdən biri də kənd investisiya layihəsidir və Bildiyimiz kimi bu layihədən yararlananların sayı kifayət qədərdir və eyni zamanda bu kənd investisiya layihəsi ilə biz burada sosial infrastrukturun bərpası, yenidən qurulmasına başa düşürük. Bunun ıı, Azərbaycanın kəndlərində sosial iqtisadi inkişafın yüksəldilməsində nə kimi rolu var? Ə, həqiqətən də belədir. Bu çox ə, Dünya Bankının ə, Azərbaycanda maliyyələştirdiyi ən uğurlu layihələrdən biridir və qeyd etmək istəyirəm ki, təkçi Azərbaycan da yox, eyni zamanda ötənir bu layihə Dünya Bankının Avropa və Mərkəzi Asiya regionu arasın regionunda keçirilmiş, yəni bütün layihələr üzrə keçirilmiş müsabiqənin qaliblərindən biri olmuşdur. Yəni bu layihənin uğuru qiymətləndirilir və onun özəlliyi nədən ibarətdir? Bu ondan ibarətdir ki, bu yerli inkişafdır. Yəni icma inkişafına bir yeni yanaşmanı tətbiq edir. Yəni adətən ənənəvi olaraq, yəni bizim regionda insanlar öyrəşib ki, onların problemlərini kimsə gələcək və həll edəcək. Yəni adətən kimsə arxalamaq meyli mövcuddur. Bu layihə çərçivəsində isə insanlar özləri, yəni kənd icmaları özləri bir yerə toplaşaraq öz problemlərini müəyyənləşdirir, onun həlli yollarını araşdırır və Bundan sonra onlara həmin problemi həll etmək üçün müəyyən ə, maliyyə yardımı göstərir və icmalar özləri də bu ə, layihələrin həyata keçirilməsində yaxından iştirak edirlər. Yəni bir neçə misal gətirmək istəyirəm. Yəni bu layihənin ə, üstün bu layihənin nəticələrini bərabər bəri şəkillə nümayiş etdirmək üçün Azərbaycanda 180 min insan məhz bu layihənin sayəsində, yəni müxtəlif kəndlərdə, ölkənin müxtəlif bölgələrini əhatə edən kəndlərdə həyata keçirilmiş su layihələrinin nəticəsində qeyd etdim ki, 180 min insan indi içməli su ilə təchiz olunur və xodda ki yenə də yəni bildiyiniz kimi Azərbaycan da düzdür kənd yollarının yerli yollarının inşafı ilə bağlı işlər görülür amma hələ də çox saylı kəndlər deyək ki lazımi keyfiyyətli yolla təhriz olunmub və bu layihə çərçivəsində yəni insanların yenə də özlərinin müəyyənləşdirdiyi prioritetlər əsasında kənd yollarının təmir in keçisində orta hesabla, yəni kəndarası yollarda səyahət vaxtı təqribən 30% azalır. Bu da yəni insanlar üçün nə qədər vacib olduğunu ə, qeyd eləmək ə, mənə gəlir ki, yəni buna heç belə lüzum yoxdur. Ötən il Dünya Bankı Azərbaycanə 4 layihə üzrə 175 milyon dollardan yuxarı kredit vəsaiti ayırmaq barədə qərar qəbul edib və onlardan ən ənəmlisi mən hesab edirəm ki, suvarma şəbəkəsinin yaxşılaşdırılması ilə əlaqədar sudan istifadəçi birliklərinin potensialının gücləndirilməsi layihəsidir. Bu barədə nə deyə bilərsiniz? Yəni bunun bilirsiniz ki, Azərbaycan hökumətinin hədəflərindən biri də aqrar sektorun inkişafına yönəldilib. Bu layihənin həmin hədəfə çatmaq üçün səmərəsi nə ola bilər? Həqiqətən də belədir biz sizin də qeyd etdiyiniz kimi biz ə, ötən maliyyə ilində, yəni Dünya Bankının maliyyə ili iyulun 1-dən iyunun 30-na qədər davam elir. Ona görə də yəni təqvim ili ilə müəyyən ə, yəni bir qədər ziddiyyət var. 4 layihədən biri də su sudan istifadə edənlər birliklərinin ə, inkişafı layihəsidir. Bu layihənin əsas məqsədi ondan ibarətdir ki, ə, Təsərrifat daxili və yaxud təsərrifatlar arası suvarma və drenaj şəbəkəsinin istifadəsinin, istismarının və onarxidmətin təkmilləşdirilməsi. Yəni başqa, yəni sadə dillərdə desək, həmin bu şəbəkədən istifadə və onun istismar edilməsi üçün cavabdehliyin artıq bilavasitə olaraq ondan o, yəni suyu avanların, sudan istifadə edənlərin öhdəsinə verilməsi və bununla bağlı olaraq ə, layihə çərçivəsində həm ə, infrastrukturun təkmilləşdirilməsi ilə bağlı tədbirlərin, yəni ə, suvarma kanalı, suvarma və drenaj kanallarının ə, vəziyyətinin yaxşılaşdırılması ə, ilə bağlı işlər və eyni zamanda, yəni həmin o birliklərin özlərinin, yəni maliyyə cəhətdən daha dayanıqlı olması və yaxud onların istismar potensialının gücləndirilməsi ilə bağlı tədbirlərin görülməsi nəzərdə tutulur. Yəni hesab olunur ki, təqribən 65 min hektara yaxın ərazi, ərazinin suvarılması və yaxud 65 min hektara yaxın əraziyə göstərilən suvarma, drenaj xidmətlərinin keyfiyyəti bu layihə nəticəsində yaxşılaşacaqdır. Qeyd etmək istəyirəm ki, bu bizim bu sahədə ilk layihəmiz deyil. Bundan əvvəlki layihələrin çərçivəsində də təqribən 56 min hektar əraziyə xidmət edən suvarma drenaj şəbəkəsinin yenidən qurulması həyata keçirilmişdir və bir sıra ölkənin suvarma sistemi üçün vacib olan obyektlərin Samur-Abşeron kanalının baş qurgusu və Milmolğan kollektorunun da müəyyən hissələrinin təmiri, bərpası ə bizim əvvəlki layihələrimiz hesabına maliyyələşdirilmişdi. Amma Zəvar məm, razılaşın ki, işlər heç də hər zaman problemsiz ötüşmür. Yəni icra olunan layihələrin gedişində ictimaiyyət müəyyən naqisliklərlə də deyək ki, rastlaşır. Mən nümunə göstərim. Bakı-Şamaxı-Muğanlı avtomobil yolunun bəzi hissələrində müəyyən problemlər ortaya çıxdı və həmin maliyyə layihənin maliyyətləndirilməsində Dünya Bankı iştirak edirdi. Bu layihələrdə yəqin ki, texniki nəzarət funksiyası nəzərdə tutulur layihələrin özünün layihələndirilməsində Dünya Bankının ekspertlərindən yararlanılır və prosesdə nəzarət altında həyata keçirilir. Bəs elə isə bu problem nədən yarandı? Haqlısınız. Əvvəlcə yəni sizin sualınıza cavab verməzdən əvvəl bir məqamı da qeyd etmək istərdim. Bayaq siz sual verisiniz, yəni Dünya Bankını bir xüsusiyyətən hansı cəhətlərdir? Yəni o barədə soruşmuşdunuz. Bir şey də həmin suala əlavə olaraq bir şey də qeyd etmək istərdim ki, bizim işimizin xüsusiyyəti ondan ibarətdir ki, maliyyələşdirdiyimiz layihələrdə biz ən qabaqcıl, yəni qlobal miqyasda ən mütərəqqi kimi hesab olunan satın alma maliyyə idarə edilməsi standartlarından, normalarından istifadə edirik. Yəni bu bizim maliyyələştirdiyimiz layihələrin şərtlərindən biridir ki, məsən Dünya Bankının satın alma və maliyyə idarəetməsi prinsiplərindən istifadə olunsun və bu da təbii ki, layihələrin daha səmərəli həyata keçirilməsinə müəyyən dərəcədə zəmin yaradır ə yol layihələrinə gəldikdə məsəl siz ə, konkret yer nümunəsi dediniz mən bir qədər daha geniş danışmaq istərdim bu mövzu barədə. Birinci ə, yəni bildiyiniz kimi hal-hazırda ölkədə çox iri ə yol quruculuğu, xüsusilə magistral yolların yenidən qurulması inkişafı proqramına həyata keçirilir və onların maliyyələşdirmə mexanizmi mürəkkəbdir. Müxtəlif mənbələrdən maliyyələşir. Həm dövlət büdcəsi hesabına, həmçinin Dünya Bankı daxil olmaqla müxtəlif beynəlxalq maliyyə institutları tərəfindən. Dünya Bankı hansıla bu yollardan hansını maliyyələşdirir? Birini qeyd etdik biz. Bu Gəncə-Qazaq yoludur. O bizim ilk layihəmiz idi, yol layihəmiz idi ə bundan başqa biz ə ələt masalı yolunun hələ ki ilk 31 kilometrinin tikintisini yekunlaşdırmışıq. Kürdəmir Ucar yolu, yəni şərq-qərb magistral yolunun Kürdəmir Ucar hissəsi və 124 kilometrlik iki zolağlı Bakı-Şamaxı-Muğanlı yoludur. Öncedən demək istəyirəm ki Bu yollar o cümlədən, yəni haqqında danışdığımız Bakı-Şamaxı-Muganlı yolu ə, dünyada qəbul olunmuş ə, beynəlxalq texniki standartlara cavab verir. Bunun üçün, yəni bunu təmin etmənin, ə, bunun təmin edilməsi bir neçə mərhələ ilə, bir neçə proseslə ə, tənzimlənir. Birinci ondan ibarətdir ki, yollar ə, bizim maliyyələşdirdiyimiz istənilən yol Beynəlxalq seçim, beynəlxalq tender əsasında seçilmiş, lazimi keyfiyyətə, lazimi, deyək ki, bacarığa malik olan ə, mühəndis şirkətləri tərəfindən layihələndirilir. İkinci mərhələdə ə, həmin yolların icrası, yəni tikintinin icrası, zəruri texniki, ə, maliyyə, insan resurslarına malik olan və analoji işlərin görülməsi səhəsində təcrübəyə malik olan ə beynalxalq şirkətlər tərəfindən həyata keçirilir və bu şirkətlər də yenə beynalxalq tender vasitəsilə seçilir. Üçüncüsü, üçüncü mərhələ, yəni belə deyək, üçüncü səviyyə ondan ibarətdir ki, hətta bu beynalxalq tender vasitəsilə seçilmiş podratçı şirkətlərin üzərində yenə də beynalxalq ə də itendər vasitəsilə seçilmiş texniki nəzarət şirkətləri dayanır. Yəni onlar həmin o podratçının hər bir addım addımını izləyir və işləri lazimi keyfiyyət standartları əsasında görmələrini təbิล edir. Və təbii ki, Dünya Bankının mütəxəssislər heyəti bütün bu dəyək ki ümumi prosesə nəzarət edir və biz gündəlik olaraq dəyək ki layihələrin bütün iştirakçıları ilə təmasdayıq, yerlərə səfərlər səfərlər edirik mütəmadi olaraq və yəni gündəlik olaraq bizim mütəxəssislərimiz bu işə nəzarət edir. Bir şey qeyd eləmək istəyirəm. Yəni mən böyük qürur istilə deyə bilərəm ki bizim maliyyələştirdiyimiz ə ələt masallı yolunun ilk 31 31 kilometrlik hissələ hissəsi. Bilmirəm siz o yolla səyahət etmişsiniz yoxsa yox. Azərbaycanda ə, tikilmiş yeni, yeni dövrdə tikilmiş ən keyfiyyətli magistral yoldur. Yəni bunu məncə ə, yəni xərç və keyfiyyət ə, nisbəti baxımından ə, ən keyfiyyətli yəni bizim mütəxəssislərimiz də və yəni hesab edirik, yəni ümumi bir fikri, fikri, fikrimiz ondan ibarətdir ki, bu ən keyfiyyətli ə, tikilmiş, icra olunmuş gildur və biz həmin keyfiyyəti dəyək ki yolun qalan hissəsində də eyni qaydada tətbiq etmək əzmindəyik. Bakı Şamaxı yoluna gəldikdə bu barədə mətbuatda da yazılıb. Yəni sizin yəni sualınızda qeyd etdiniz ki, müəyyən naqisliklər olub. Düzünü desəm biz həmin yolun hansı dərəcədə dağılması barədə hansısa məlumata malik deyilik. Amma orada iki yolla bağlı iki məsələni qeyd etmək lazımdır. Bunlardan birincisi ondan ibarətdir ki, yolun Yəni Bakıdan çıxan hissəsi, Sulu-Təpə qəsəbəsinin ərazisində ə ətraf evlərdə, yəni ətraf evlər kanalizasiya şəbəkəsinə qoşulmadığı üçün, yəni həmin o tullantı suları daim yola axır və bu yolun yatağının yuyulmasına və eyni zamanda təbii ki, asfalt örtüyünün də sıradan çıxmasına səbəb olub və bu bunun çündə, yəni bir məncə bir dəfə, yəni həmin istəni təmir etmək zərurəti də yaranmışdı. Digər biri isə, bu daha vacib hissə məsələdir ə yolun təqribən 90-cı 100-cü kilometrləri arasında yol çox mürəkkəb geotekniki xüsusiyyətlərə malik olan bir ərazidən keçir. Belə deyək, həmin ərazi aktiv sürüşmə zonasıdır və yağıntı mövsümlərində, yəni orada sürüşmələrin baş verməsi Ə, yəni müntəzəm olaraq ə, sürüşmələr baş verir və bu da yola öz ə, təsirini təbii ki, göstərir. Ə, yəni qeyd etdim, yəni bu hər iki təsir, yəni hər iki hala bağlı qeyd etmək istəyirəm ki, Yəni bu yolun tikincisi zamanı hər hansı bir ə, texniki standartdan kənara çıxma ilə bağlı baş vermir. Yəni ə, birinci əgər deyək ki, yəni məlum səbəblərdən baş veribsə, ikinci hal sırf deyək ki, təbiətin xüsusiyyətindən irəli gələn bir haldır. Düzdür, onun qarşısını almaq üçün müəyyən tədbirlər görülüb, amma ə, yenə də ə yani torpağın xüsusiyyəti, yəni ö, belə deyək də, geotekniki xüsusiyyətlər, relieflent xüsusiyyəti elədir ki, ə, bundan qaçmaq mümkün deyil. Və ə, onunla bağlı bir məsələni də qeyd etmək istərəm. Siz dediniz ki, yəni başqa alternativ variantlar axtarılıb yoxsa yox? Bəli, təbii ki, buna baxılıb. Ə, amma müxtəlif səbəblərdən, yəni təbii ki, orada müxtəlif meyarlar, müxtəlif prinsiplər nəzərdən keçirilir. Təəssüf ki, həmin hissədə yol oxunun, yəni alternativ yol oxunun müəyyənləşdirilməsi və yaxud tapılması mümkün olmamışdır. Ona görə də yəni variant ki, həmin oxdan istifadə edilməsi zəruri hesab olunub və yəni müntəzəm olaraq təbii ki bu texniki baxım vasitəsilə bu məsələyə diqqət yetirmək lazımdır. Bildiyiniz kimi həmin yolun ikinci zolağı hazırda çəkilir. Yəqin ki bu məsələ nəzərə alınacaq, layihədə nəzərdən tutulubdur. Bəli, yəni onu da biz Dünya Bankı maliyyələşdirəcək. Hal-hazırda layihələndirmə işləri gedir və mən əminəm ki, yəni o əlavə zolaqların tikintisi zamanı ə mümkün olan hər şey ediləcək ki, yəni söylədiyimiz təsir, yəni yol söylədiyimiz o amillərin təsirinə minimal şəkildə məruz qalsın. Zəhmət olmasa, yaxın illər üçün Azərbaycanla Dünya Bankının əməkdaşlıq strategiyasına biz hansı yeni istiqamətlər görə bilərik, hansı korreksiyalar görə bilərik və deyək ki, bu strateji bu cür davam ediləcək? Təşəkkür edirəm bu suala görə. Çox ə, maraqlı sualdır, amma bayaqki sualla bağlı bir fikrimi də, bir məqamı da qeyd eləmək istəyirəm. Yəni bu yolların tikintisi ilə bağlı Dünya Bankının, yəni tikintinin keyfiyyəti ilə bağlı Dünya Bankının elə bir ciddi narahatlığı yoxdur. Əvəzində Dünya Bankını narahat edən digər iki məsələ var. Bunlardan birincisi ə, yolların istismarı ilə bağlıdır. Ə, məsələ nədən ibarətdir? Ə, Hal-hazırda çox böyük, ə, yəni yol tikincisi yol tikincisi proqramı həyata keçirilir, amma lazımi, yəni yolların baxım, ə, istismarı sayəsində köklü islahatlar aparılmazsa, gələcəkdə bir neçə ildən sonra ə, bu yolların deyək ki, ə, vəziyyətində və yaxud istismar vəziyyətində ciddi pisləşmənin ola biləcəyi qaçılmazdır. Və buna görə də indidən ə, artıq ə, ölkədə magistral yol olaraq xüsusilə də ə, istismara yanaşmanın dəyişdirilməsi, islah olunmasına ciddi ehtiyac var və Dünya Bankı bu sahədə işləməyə hazırdır və yeni layihələrimiz çərçivəsində bu məsələni də həyata etməyə hazırdır. İkincisi isə yenə də o yolların keyfiyyəti ilə bağlı məsələdir. O da yolların mühafizəsi, xüsusilə də ifrat yüklənmiş nəqliyyat vasitələrinin yollarda hərəkətinin nizamlanmasıdır ə mənə gəlir ki, bu məsələ də diqqət mərkəzində olmalıdır, xüsusilə də yolların istismar müddətinin uzadılması üçün. Sualınızsa, yəni bu növbəti sualınıza gəldikdə biz öz strategiyamızın icrasına davam etdirəcəyik. Ə, yaxın aylar ərzində biz ə, ümid edirik ki, növbəti 2 il üçün ə, kredit proqramımız barədə ə, hökumətlə razılıq əldə edəcək. Yəqin ki, bir neçə aydan sonra bu ilin sonuna yəqin ki, biz artıq ə növbəti 2 il üçün hansı layihələri maliyyələşdirdiyimiz, maliyyələşdirəcəyimiz barədə artıq daha aydın təsəvvürə malik olacağıq. Hal-hazırda biz isə, yəni bu dövr üçün biz kənd təsərrəfatı, kənd yerlərinin inkişafı ilə bağlı bir layihəmizin və səhiyyə sahəsində infrastrukturun davam etdirilməsi ilə bağlı bir layihənin hazırlıqlarını davam etdiririk və ümid edirik ki, yaxın aylarda bu hazırlıqları yekunlaşdıracağıq. Ümumən baxdıqda isə ə Bəsim, yəni siz Azərbaycandakı proqramımıza hansısa korreksiya ilə bağlı sual verdiniz. Təbii ki, iki istiqamət, yəni strategiyamızda nəzərdə tutduğumuz iki istiqamət, yəni qeyri-neft sektorunun inkişafı və sosial və kommunal xidmətlərin təkmilləşdirilməsi sahəsində layihələrimizi davam etdirəcəyik. Amma bir məsələ xüsusi ilə yəni və Azərbaycanın artıq ə inkişaf səviyyəsini nəzərə alaraq, ölkənin ehtiyaclarını nəzərə alaraq biz əməkdaşlığımızda artıq kreditləşmə fəaliyyətindən daha çox qeyri kredit analitik xidmətlər sahəsinə daha çox diqqət yetirmək əzmindəyik. Yəni burada əməkdaşlıq nədən ibarət olacaq? Biz yenə də bayaq söylədiyim kimi, o qlobal miqyasta topladığımız təcrübəni, biliyi, bacarığı, o ekspertizanı Azərbaycana gətirmək, Azərbaycanın yeni inkişaf strategiyasının möhkəmləşdirilməsinə öz töhfəmizi verməyə hazırıq. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, şəffaflıq verilişimiz bununla yekunlaşır. Biz bu gün sizinlə Azərbaycan iqtisadiyatında infrastrukturun yenilənməsi sahəsində aparılan işlər və bu sahədə Dünya Bankı ilə Azərbaycanın əməkdaşlığı barədə məsellərə toxunduq. Növbəti görüşlərə qədər sağ olun.